Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, cənab prezident. Gözöl rayonundan danışıram. Cənab prezident, bizim bu rayonda məmurlar vətəndaşla hədə qorxu ilə danışırlar. Bir aid işsizəm. Pulum yoxdur mən mağazından yemək almağa. Qəbula getmişdim icra hakimiyyətinə. İcra hakimiyyətinin başçısı mənlə elə danışır ki, yəni hədə qorxu ilə danışır. İşsizəm, bir aid işləmirəm. Deyirəm, işim yoxdur, mən nə eləməliyəm? Nətər yaşamalıyam? Müdürə deyir ki, işə götürün. Artıq əsi hərəkət eləsə, nə bilim, işə gəlməsə, götürün tullun çölə. Cəhamat elə bil, bunlardan ötürü, iqruş qadı. Yaşamamalıyıq da bu dünyada. Hə? Acsız çörək almağa pulumuz da yoxdur. Bu, Azərbaycan xalqı acsız qırılmalıdır da belə. Bu məmurlar özlərini yaxşı aparsınlar. Şəxsən mənim sözüm elə bizim bu katibədir. Rayonumuzun katibinə. Vətəndaşla elə danışır. Elə bil, vətəndaş bir dənə iqruş qadır da bunlardan ötürü. Çörəyimizi kəsirlər. İşimizi kəsirlər. Nə qədər olar, ey belə haqsızlıq.